Ermənistan ordusu Qarabağdakı mövqelərini ataraq qaçırlar. Bu məlumatı Qarabağda olan xarici media nümayəndələri yayıblar. Məlumatda deyilir ki, ermənilər son məğlubiyyətlərdən sonra ciddi problemlər yaşayır. Həm təchizat, həm də Azərbaycan ordusunun qarşısında duruş gətirə bilməmək problemləri erməni əskərlərində ciddi ruh düşkünlüyü yaradıb. Bir çox hallarda ermənilər döyüşməyərək qaçmağa üstünlük verirlər deyə qeyd edilib. Həm Qərb, həm də Rus mediasının nümayəndələri vurğulurlar ki, erməni ordusu vəziyyətdən çıxmaq üçün bir çox cəhdləri baş vurmaq istəsə də heç nəyə nail ola bilmir. Əksər ekspertlər və bölgədə olan media nümayəndələri isə bir mənalı olaraq belə bir fikir irəli sürürlər ki, ermənilər Azərbaycan ordusunun həm hücumlarını önləyə, həm də Laçın dəhlizini qoruya bilməyəcəklər. Ermənistan ordusu o əhvalda deyil ki, ağıllı hücumlar təşkil edən Azərbaycan ordusunun qarşısında duruş gətirsin. Yəqin ki, yaxın gündə ermənilər Laçın dəhlizində itirəcəklər deyə ekspertlər qeyd edib.